Qarımə üstündə əməkdar artist Lalə Məmmədovanın keçmiş həyat yoldaşı İlham Qafarovla münasibətləri son həddə çatıb. İlham Qafarov yerli mətbuata müğənninin ucubatından intihar etmə şərtinə çatdığını bildirib. Onun bu açıqlaması bir mənalı qarşılanmayıb. Hər kəs Lalə Məmmədovanın ithamlara reaksiyasını maraq edərkən müğənninin prodüseri Rəfə Nureyeva sərt açıqlama verib. Əməkdar artistin hazırda ABŞ-da olduğunu xatırladan prodüser İlham Qafarovun açıqlamasına şirəyə yaraşmayan hal kimi qiymətləndirib. Bildirib ki, Lalə Məmmədova yaxın günlərdə ABŞ-dan dönən kimi yaranmış xoşa gəlməz vəziyyətlə bağlı mətbuata geniş açıqlama verəcək.